Bu dəfə səhnəmizin ən gənc leylisinin evindəyik. Arzu 23 yaşında artıq leyli kimi səhnəyə çıxmışam. Mən əlimi belə tutmuşam, dayanmışam, hiss edirəm ki, ayaqlarım əsir. Ona hansı şərtlə Leyli obrazını veriblər? Mən biraz belə indikindən daha kök dolu bir xanım idim. Xanəndənin şəxsi həyatı haqqında etirafları. Amma mən deməyim, yaxşı çıxmaz axı, ayıbdır da. Amma var, hə? Var. Yəni. Getməyən xoş sədası var. Bu həftə qonaqlı qaralı evdəkilərə salamı izləməyi unutmayın.